Məşhur sənətçi Seda Sayan dünən axşam sərxoş vəziyyətdə sükan arxasına keçib. Bir qazın məlumatına əsasən yol polisi tərəfindən saxlanılan Sayanın sürücülük vəsiqəsi əlindən alınıb. Müğənni ildə 2-3 dəfə maşın sürürəm. Onda da sərxoş vəziyyətdə polis saxladı deyib. 56 yaşlı Seda İstanbul'un Zincirli Kuyu semtinde polis tarafından saklanılıp vesikası elinden alınan Sayan 6 ay müddetinde maşın sürebilmeyecek.